Şuşada Qarabağ regionunun bərpası və inkişafına həsr olunan Şuşa Türk Biznes Forumu keçirilib. Tədbirdə Azərbaycanla yanaşı Türk Dövlətləri Təşkilatının 4 daimi üzvü Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan və müşahidəçi üzv Macaristan dövlətinin qurumlarının eləcə də müxtəlif təşkilatların və diplomatik korpusu nümayəndələri, iş adamları iştirak edib. Forumun məqsədi Türk dövlətləri arasında iqtisadi, biznes və investisiya əlaqələrinin daha da dərinləşməsi, sahibkarlar arasında diyalogun təşviqi, Qarabağ regionunun iqtisadi və sərmayə potensialının xarici iş adamlarına təqdim olunmasıdır. Tədbirdə yaşıl infrastruktur, kənd təsərrüfatı, qida, bərpa olunan enerji, tekstil, turizm, mədən sənayesi, informasiya və kommunikasiya texnologiyaları sektorları üzrə iki tərəfli görüşlər keçirilib. Forumda çıxışı zamanı kənd təsərrüfatı naziri İnam Kərimov bildirib ki, işğaldan azad olunan torpaqlarda 50 min hektar sahədə yazlıq və payızlıq əkin işləri aparılıb, bu rəqəmin növbəti mövsüm daha da artacağı gözlənilir. Ötən il ilk dəfə Kəlbəcər və Laçın rayonlarında qoyunçuluq və arıçılıq təsərrüfatlarının köçürülməsinə dair pilot layihə həyata keçirilibdir. Bu isə həmin layihənin miqyası daha da genişləndirilib və növbəti mövsümdə daha da genişləndiriləcəkdir və yaylaq mövsümündə Laçın və Kəlbəcərlə yanaşı Qubadlı, Cəbrayıl, Füzuli və digər rayonlarımıza heyvandarlıq təsərrüfatlarının köçürülməsi təmin ediləcəkdir. İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrlə Azərbaycanın ticarət dövriyyəsinin ötən il 5 milyard dollara çatdığını bildirib. O qeyd edib ki, təşkilata üzv ölkələrin Azərbaycanın xarici ticarətindəki payı təqribən 15% təşkil edir. Nazir müavininin sözlərinə görə Türk Dövlətləri Təşkilatı ölkələri özündə geniş iqtisadi güc və resurs potensialını əhatə edir. Üzv ölkələr 1 trilyon ABŞ dollarından artıq daxili məhsul və 500 milyard ABŞ dollarından çox ticarət dövriyyəsinə malikdir. Son illərdə Türk dövlətləri arasında yaranan sıx inteqrasiya Türk dünyasının gücünü, qüdrətini daha da möhkəmləndirmişdir. Türk dilli xalqları birləşdirən ortaq mədəniyyət, adət-ənənələr, milli mənəvi dəyərlər, qarşılıqlı sərmayələr fəaliyyəti üçün əsas təməl prinsiplərindən biridir. Forum çərçivəsində Qırğızıstanın Ticarət və Sənaye Palatası Şurası və Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyası arasında Azərbaycan-Qırğızıstan Biznes Şurasının yaradılması haqqında saziş imzalanıb. Özbəkistanın Sahibkarlığın İnkişafı Agentliyi ilə Kiçik və Orta Biznesin İnkişafı Agentliyi arasında birgə tədbirlərin həyata keçirilməsinə dair yol xəritəsi təsdiq olunub. Anlaşma memoranduma uyğun olaraq biz Qarabağın investisiya potensialını və investisiya təbliğini Özbəkistan şirkətləri arasında da paylaşacağıq və inanırıq ki, bu memorandum iki ölkənin biznes strukturaları arasında gələcək inkişafın konturlarını və ticarət iqtisadi əlaqələrimizin konturlarını cızacaq. Türk dilli ölkələrin birgə sərmayə fondunun yaradılması ilə bağlı işlər də yekunlaşmaq üzrədir. Bu barədə isə Qarabağ regionunun bərpası və inkişafına həsr olunmuş Şuşa Türk Biznes Forumunda Türk Dövlətləri Təşkilatının baş katibi Bağdat Amrayev deyib. Noyabr ayında Türk dilli ölkələrin növbəti sammitində fondun rəsmi açılışı olacaq. Fondun əsas məqsədi daha çox orta və kiçik sahibkarlığın təşviqini nəzərə tutur. Eyni zamanda fond tərəfindən böyük layihələr, xüsusilə infrastruktur layihələri maliyyələşdiriləcək. Fondun əsas prioritetlərindən biri Qarabağ regionudur və iş adamları bu sərmayə fondundan faydalana biləcəklər. Fond növbəti ilin yanvar-fevral aylarında fəaliyyətə başlayacaq. Tədbir çərçivəsində həmçinin Azərbaycanda Qadın Sahibkarlığın İnkişafı Assosiasiyası İctimai Birliyi və Türkiyənin Kut Ticarət və Marketing Məhdud Şirkəti, Bakı Tekstil Fabriki MMC və Türkiyənin İmmak Şirkətlər Qrupu arasında anlaşma memorandumları imzalanıb. Zümrüd İbrahimova, Şəlalə Qaşırınova, Əziz Əzizov, ATV Xəbər, Şuşa.